Son zamanlar debit kartları pul kisəmizin ayrılmaz hissəsinə çevrilib. Buna səbəb bu kartların banklar tərəfindən vətəndaşlara müəyyən güzəştlərlə təklif edilməsidir. Bu güzəştlərə isə bir çox misallar göstərilə bilər. Məsələn, kartların vətəndaşlara pulsuz təklif edilməsi, ünvana çatdırılması, kartlar vasitəsilə bütün pul transferlərinin pulsuz olması, həmçinin karta mədaxil, kartdan məxaricin ödənişsiz olması, kartlar vasitəsilə edilmiş alış-veriş zamanı kəşbək əldə edilməsi, kartda saxlanılan vəsaitə görə növbəti ayın sonunda faizin ödənilməsi və s. və ilaxır. Debit kartınız var? Var, debit kartından istifadə edirəm. Daha çox nədən istifadə edirsiniz? Nə üçün istifadə edirsiniz? Gündəlik alış-verişlər üçün, onlayn sifarişlər üçün, biletlər üçün, kommunal ödəmələr üçün. Sizə hansı üstünlüklər verir debit kart? Debit kart evimdən çıxmadan hər hansı bir xidməti və əşyanı almağa mənə kömək eləyir. Debit kartınız var? Bəli, var. Daha çox hansı məqsədlərlə istifadə edirsiniz? Taksi, kino, alış-veriş. Hansı üstünlüklər qazandırır sizə? Cashback-lər. Hə, debit kartdan istifadə edirsiniz? Edirəm, bəli. Daha çox hansı məqsədlərlə istifadə edirsiniz? Üstümdə pul gəzdirməmək üçün istifadə edirəm. Plus da ki, kartda komissiya falan çıxmır ona görə. Bəs banklar bu güzəştləri nə üçün edir? Onların debit kart siyasətinin məqsədi nədir? Debit kredit kartları təbii ki bir məhsuldur. Bu gün mümkün qədər çalışırlar ki, bazarda daha çox pay alsınlar, rəqabət gedir və buna görə də müəyyən güzəştlər vardır. Çünki bu bazar bizdə yeni-yeni, son bir neçə ildə inkişaf eləməyə başlayıbdır. Burada məsələ nədir? Bir, banklar faktiki olaraq müəssisələrlə razılaşma yolu ilə bu kartlar üzərindən həyata keçirilən əməliyyatlardan komissiya əldə edirlər, gəlir əldə edirlər. Debit və kredit kartı kimi istifadə olunan kartlarda isə burada artıq multi gəlir deyək, imkanları vardır. Burada bir komissiya tutulur və eyni zamanda o vəsaitləri istifadə edənlərin 60-70% həmin vəsaitləri geri qaytarıb vaxtında qoya bilmir və buna görə də avtomatik olaraq artıq kredit şərtləri işləməyə başlayır. Beləliklə, aydın olur ki, banklar güzəştli debit kartlar vasitəsilə sadəcə vətəndaşların rahatlığını yox, həmçinin öz kommersiya məqsədlərini düşünür. Bəs bu kartlar vətəndaşlar üçün hansısa təhlükə və problemlər yarada bilərmi? Heç də vacib deyil ki, bunun yəni pis tərəfi var. Müştəri sadəcə bankın tarifləri ilə tanış olmalıdır. Çünki adətən belə şeyləri, tarifləri daha yüksək olan banklar edir. Hamıya tövsiyə edirəm ki, tariflərlə tanış olsunlar. Yəni, kart pulsuzdur, bir dəfə sənə indi kart verdi pulsuzdur. Buna əlbəttə ki, aldanma olmaz. Sadəcə tariflərə baxmaq ki, o biri bankların xidmət haqqları necədir? Əgər müştəri bunlara fikir verirsə, yox, bank nədəsə sonra sırf bunun əsasında aldada bilməz əlbəttə ki. İstənilən halda debit kartları bir sıra üstünlüklərinə görə diqqəti cəlb edir və istifadə edilir. Maliyyə risklərindən sığortalanmaq istəyən vətəndaşlarsa mümkün qədər diqqətli olmalıdırlar.